WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Salam. Mən İsmailov Elçin Valehoğlu. Toz rayon sakiniyəm. Hər bir normal adam kimi gündəmi izləyən adamam. Devlətini, vətənini, el-obasını sevən bir adamam. Sadəcə məni narahat edən bir məsələ var. O məsələ ilə bağlı mən bu günləri devlətimizə, devlət rəhbərlərimizə, güc sahibinə, səlahiyyət sahiblərinə bu günləri mənim şəxsən ayrı-ayrılıqda bir-bir müraciətim var. Müraciət etməyimin səbəbi Bakıda baş verən məmur qudurğanlığı ilə bağlıdır. Sizi inandırım, mən il yarımdır, düz il yarımdır mən Facebook'da, Instagram'da, YouTube'da, televiziya kanallarında, Avropadan olan online televiziyalarda mən bir məsələ haqqında, bir mövzu barəsində danışıram. İl yarımdır heç kim buna nə reaksiya vermir, nə də o şərəfsiz barəsində bir tədbir görülmür. Mən axır bu nəticəyə gəlmişəm ki, ayrı-ayrılıqda devlət rəhbərlərinə bir-bir müraciət edeyim ki, bəlkə bu səs gedib onlara çatsın. Çünki bu adam onların adından istifadə edib bu cəmaata zülm edir. Siz təsəvvür edə bilmərsiniz ki, bu millətə necə zülm edir. Bu küçələrə axan, prezident aparatının qabağında kütləvi yığışan, nə bilim devlətə qarşı olan adamlar elə bilirsiniz, o kütlə elə belə yaranır. Bax, belə məmurlardır, belə şərəfsizlərdir bu cəmaatı qaldırır bu devlətin üstünə. Bu kiməsə sadə gələ bilər. Xatırladım sizə 4-5 gün bundan qabaq 3 qız videosu çıxmışdı. Bəli, biz də tənqid edirik. Yol verilməz bir haldır. Dəhşət mən danışdığımdadır ki, Azərbaycan xanımlarının, qızlarının adını çolpa qoyub, məmurlar bir-birinə qonaqlıq verirlər. Siz təsəvvür edirsiniz, söhbət nədən gedir? Azərbaycanın məktəblərini, tələbə qızlarını, iş axtaran xanımlarını, ailələri dağıdırlar, birini ərinlə təhdid edirlər, qorxudurlar, birini oğlundan, birini kimlə, kimini zorla, kimini pul gücünə. Şərəfsiz məmur götürür telefonu, o birisinə zəng eləyir, deyir, çolpa tutmuşam, gəl bağ evinə. İl yarımdır bu soyqırım gedirir, bu qızların, xanımların adını çolpa qoyurlar. Dəhşət olan budur. Mənə çox qəribə gələn odur ki, mən bu haqda danışıram, heç kim buna reaksiya vermir. Amma 3 sənə qıd çıxıb orada mahnı oxuyur, bütün Azərbaycan ayağa qalxıb, bütün mətbuatın gündəmini zəbd edib. Amma mən faktlarla, adlarla, sübutlarla, səs yazılarla, videolarla, bunların hamısını mən sübuta yetirirəm, heç kim buna reaksiya vermir. Bəs sabahları sizin, bizim qohumlarımızın balaları o bağ evində olsa necə? Kim qarant verir ki, o bağ evlərində gələcəkdə bizim uşaqlarımız olmayacaq? Mən o şərəfsiz barəsində bugün ayrı-ayrılıqda nazirə də, prokurora da, prezidentə də, vitse prezidentə də hamısına bir-bir müraciət edəcəm. Mən üzümü tuturam bizim daxili işlər nazirimiz cənab Ramil Usubova. Bu ancaq və ancaq sizin səlahiyyətinizdə olan bir məsələdir. Çünki Bakıda bu şərəfsizin tutduğu əməllərin arxasında, hamısının arxasında hüquq mühafizə orqanlarının yüksək vəzifə sahibləri dayanır. Mən onları sizə lazım olsa ad və ad da deyərim. Hansı da bölmənin rəisləridir, hansı daxili işlər nazirliyindədir, hamısını ad və ad onlardan istifadə edir. Dəhşət olan odur ki, o adamların çoxunun xəbəri olmadan onlardan istifadə edir. Amma bir dənə general, mən indi müraciət edəcəm həmən generala, o bilərəkdən dayanır bunun arxasında və o bağ evində, o çolpa qonaqlığında şəxsən iştirak edib, özü də dəfələrlə. Mən bunu öz gözlərimlə görmüşəm. Və onun bütün əməllərini, bax, o generala arxalanıb eləyir. Mən sizdən çox xahiş edirəm. Bu insanın telefon nömrələrini çıxardın, araşdırın. Rayonlardan gəlirlər 15 min, 20 min manat alladı dələduzluq yolundan alır ki, sənin oğlunu polisə düzəldəsin. Sonra da insanların pulunu qaytarmır. Bu şərəfsiz, bu Füzuli Ələkbərov adının 050, 50 Füzuli qoyub, mən generalın qohumuyam deyib, Bakı şəhərində, rayonlarda ağlına gələn işi tutur, kimisini qayıya düzəldir, qayıdan çıxardır, qayı işçilərini yolda təhqir eləyir, maşın iştirafını oya salar, nömrə satış alverində, ağlın nə işdə desə orada var. Yəni, fərq burasındadır ki, bizim hörmətli generalın bunlardan xəbəri yoxdur ki, bax bu, Ələkbərov Füzuli, bu dələduz onun adından hansı hoqqalardan çıxır. Mən buradan ona görə də Ramiz Zeynalova üzümü tutub deyirəm ki, araşdırsın bu məsələni.
Buna bir cane kalmak olmaz. Buna bir son koyulmalıdır. Bəs yeter, milleti bu ne kadar incidəcək. Ortada sizin adınız olmağınız heç yaxşı hal deyil. Özü deyil. Öz qayıqçilərini çağırın, onlardan soruşun. O yol polis əməkdaşlarını özlərindən soruşun. Hamısı tanıyırlar onu. Bu dəfə söz deyəcəyim adam öz gözlərimlə gördüyüm. Həmən bu şərəfsizin bağ evində dəfələrlə qonaqlıqda olan, çolpa qonaqlığında, eyş işlət məclisində iştirak eləyən Sərhəd qoşunlarının generalı Azad Ələkbərovdu. Füzuli özü bu barədə danışırdı. Bu generalı yola salandan sonra əlinə vurub gülüb deyirdi. Deyirdi, mənim Qarabağlımın gülünə bax. Sizi yola salandan sonra deyir, cənab general bunu. Deyirdi, Qarabağlımın gülünə bax, cibinə dərmanları doldurub gəlib. Ona görə Qarabağ ermənilərdədir. Bunlarla Qarabağ almaq olar. Bu sözləri o sizin evinə getdiyiniz o adam deyir. O 200-də, o dələdüz, o şərəfsiz danışırdı. Sizə yaraşar mı belə bir adamın düzəltdiyi keyf məclisində iştirak eləmək? Mən niyə əminliyinə bunu deyirəm? Çünki siz məni yaxın ki tanıdınız. Mən o mağazində işləyən oğlanım. Villada, bağ evinin yanındakı mağazində özüm məndən asılı olsa da olmasa da mən görürdüm o həyətə kimlər gəlib gedir. İstəsəm də istəməsəm də mən bunların şahidi olurdum. Mənim sözüm sizədir. Sizə prezident gözəl rütbə verir və etimad göstərir. Gedin devlətin sərhəddini qoruyun, devlətçiliklə məşğul olun. Yaraşar mı bir general adama gələ otura savalanda bağ evində? Siz bilirsiniz mi, oraya gələn qızlar hansı yollarla gətirilirdi ora? Kimisi ailəsindən təhdid olunurdu yoldaşından, kimisinin tutulmaqla, kimisinin pulla yoldan çıxırdı, xoş gün vəd eləyirdilər. Bakıda sənə ev alacaq, sənə maşın alacaq. Bilmirsinizsə indi bilin. Heç olmasa gecə deyil, indi sada bilin.